Ha gördün o maşını sattık, zaten maşını aldık da. Ne de maşındı? Dayeda, Mazda. Ha kardeşim sen boş vaktim dolanda toylara apardı şimdi gedirəm de. Biraz tez gedə bilərik, gecikirik yüce. Boşdur. O evin yəsi de zəng edir. Alo. Bəli müəllim. Çatırıq, çatırıq. Tıxacdır da bir balaca. Necə yani? Bəylə gəlin çıxıb zal tərəfə gəlirlər. Ha onda səsimi qoy selektorə, mikrofona yaxın tut. Hörmətli xanımlar və cənablar, qarşılayın. Əsrin toyudur. Bir gürültülü alqışlar gəlsin bəylə gəlinimizə. Allah xoşbəxt eləsin. Biz pul da salmalıyıq. Allah'a emanet.